Şehit nəğməsiylə vurur ürəyim. Dünyaya həsrətlə baxıb gedirəm. Qəlbimdə solubdur arzu diləyim. Dünyaya həsrətlə baxıb gedirəm. Şehit nəğməsini aldım əlimə. Nə tez şaxta düşdü göncə gülümə. Cavan tək başaydım qanlı ölümə. Dünyaya həsrətlə baxıb gedirəm. Küləklər səsimi anama yetirsin. Talihim hər zaman üzümə gülsün. Dostlar əlimizdən su alıb içsin. Dünyaya həsrətlə baxıb gedirəm. Yığışın, a dostlar, bugün başıma. Baxın gözdən axan qanlı yaşıma. Yazın bu sözlərimə zar daşıma. Xəyalam günəş tək yanıb gedirəm. Çox gözəl, çox gözəl. Növbəti şiirində səsləndir. Gətirin, gətirin mənim müqəddəs bayrağımı. Gətirin şəhidlərimin qanından, canından olan bayrağımı. Gətirin mənim azadlığımı. Gətirin mənim müstəqilliyimi. Bayraq bizim üçün namus deməkdir. Bayraq bizim üçün şərəf deməkdir. Bayraq bizim üçün mənlik deməkdir. Ey mavi göylərin, al mavi yaşıl süsü. Bacımın gəlinliyi, şəhidimin son örtüsü. Şıl şıl dalga dalga bayrağım. Sənin dastanını oxudum, sənin dastanını yazacağım. Səni salamlamadan uçan quşun yuvasını dağıdacağım. Bayraqları bayraq yapan üstündəki qandır. Torpaq uğrunda ölən varsa vətəndir. Salam, axşamınız xeyir olsun. Əziz və dəyərli izləyicilər, hər birinizi xoş gördük. Dəyərli izləyicilər, bugünə olan birinci, üzr istəyirəm, ikinci videomuzun çəkilişinə başlamışıq. Bugün biz ilk olaraq rəsmi xalanın həyətində növbəti tikinti materialını lider inşaatdan almışıq, gətirmişik. Sağ olsun bizim. Allah canını sağ eləsin. Sürücü qardaşımız. Allah sənin bir yerdən o qədər əski eləməsin. Sağ ol qardaşım. Allah çox-çox xeyrin nəsib eləsin. Çox sağ ol. Allah sizin razı olsun. Hə, İlyas. Nazım babanın sözünə baxdın. Nazım baba deyib ki, ona bir dəstək yesivit alıb göndərəcəm. Amma yeni ildə. Yeni ildə yollar açılsın, yollar açılsın. Deyir, Nijinqorod şəhərində qəşək yesibet alıb göndərəcəm, İlyas orada sürsün. Sağ ol. Ürəyin yesibet çox istəyir. Hı? İnşallah Nazım baba göndərər. Qaqaş, oradan götür, mən də buradan götürüm biri. Elə ikisini də üstə qoy. Hə, davay, davay, gözlə. Hop. Hə, bunu götür, üstə qoy, qaqaş. Ay, yaşa. Buna sənin yol pulunu verim. Karkazlar hanı be? O götürüm də, mən götürüm. Qalıblar orada. Maşından isə qalmır ki, qurban olum. Yenəmi maşalı? Qarlıyaz. Olmalı, pulunu sıqqadanalım. Allah yolunu açıq eləsin. Fakturanı da verirsen hiç olmuşsun. Ha? İşte yok deli olan budu. Vallahi olan budu. Ha? Elinden olmadı. Ha buna ne olur ki? Ha zırh deli burası da burası deli lentalamak lazımdı değil ha? Allah zırh. Ha zırhdın vermesine. Mal lazım da hıhı. Ha mal lazım hırtaladın. Ha sağ olalım o yüz. Tut. Sonra çıktın. Bakı sen 10 çıktın. Ha? 10 çıktın iyi. 10 mat çıxdın. 5-i qaytardın sən? Verdim özünü də 5-i. Belə. Pul əlimdədir. Məndə gör 5-lik var. Var. Ay, yaşa. Fakturamızı da ver. Demədim. Yo, yo. Bilət, gedə əmədən fakturanı o qədər qazanalım. Deməli, dəyərli izləyicilər, bugün rəsmi xalanın
hamamın tikintisi için, bak bu gördüğünüz tikinti materialına cəm şəkildə 60 manat xərcimə çıxdı. 55 manat materiala, 5 manat isə sürücü pulu və bugün Vüsal qardaşdan 5 kisə növbəti simit gəlibdi. İnşallah videomuzun sonunda hesabat edib ümumi məbləği çıxacaq. Usta, bir gün 5 kisə simit gəlib. Bura 6 gəlib. Elə? Hə, əla. Deməli, dəyərli izləyicilər, istərdim bir şad xəbər də sizlərin nəzərinə çatdırım. Bizim Yevlax şəhərindən daimi izləyicimiz bugün bizə zəng vurdu, qeyd etdi ki, sabahlarım gələcəm Rəsimə xalanın hamamının bir qapısını, yəni qardaş plastik ustasıdır. Yəni bizə əvvəldən demişdi ki, Rəsimə xala. Yevlaxdan bizim daimi izləyicimiz əvvəl gündən demişdi ki, Rəsimə xalaya haçan hamam tiksəniz, onun bir qapısını mən pulsuz olaraq hədiyə edəcəm Rəsimə xalanın ailəsi üçün. Sabah inşallah qardaş gələcək, ölçünü götürəcək. Deməli, mən söz vermişdim ki, bir qapını bizim xeyrxalq xeyirli ustamız, yerdə qalan bir qapı və iki portuşkanı Aysu ilə Ruslan özlərinə götürdü. Əgər qardaş qapını öz üzərinə getsə, həmən qapının vəsaitinə mən digər bir nəsə alıb hədiyə edəcəm. Rəsimə xala, halal halal xoşunuz olsun. Kolonkanı da əgər bütün minitka almasaq, kolonkanı da mən verəcəm və Əsəd Sultanı bura gəlməyin hər gün yol pulusunu mən veririm. Allah xoşunuz olsun. Olsun. Çünki sizə nəsəb edəndə Allah onun dərhal əvəzini verir. Bu, yəni sınaqdan keçmiş bir işdir. Allah canı qızı sağ eləsin. Allah uzanınızı başınızdan töksün. Sağ ol, Allah razı olsun. İnşallah bir ay kimi hamamımızı təfil verəcək. Ya Allah, sən özün kömək et. Usta, qəlbi eləməkdən qorma. Kubikimiz var da, elə. Qəlbi də nə standart da, qardaş, standart. Hə, pis yox. Yəni, o qapının çağızına əlavə bir daş gedəndə, içi dolu yata, yəni hündürlüyü nəzərdə al. El elə ki, hündürlük 2 metr. Kubuki hesabını bir şey eləmişim. Hə, hündürlük nə qədər saxlayırsan? İçini hündürlüyüm. Bax, onu bir nərdə nə bizə? İçin hündürlüyü, deməli, 3-4-5-6-7-8-9-10. İçin hündürlüyü olacaqdır 2 metr 30 santim. 2-50 eləyə bilməzsən? Elə biləm 2-30... Kubikimiz azdır. Hə, heç nə. Yəni, qaydadır, normaldır. Hə. Hə, heç nə, 2-30 az deyil o. Alo. Ha, gəlləm. 5 dəqiqə gözdə gəlləm. Qadan alım 5 dəqiqə. Oldu da tam oldu. Deməli, dəyərli izləyicilər, hal-hazırda məni gözləyən var. Ona görə Rəsimə xalanın həyətində çəkilişimizi burada yekunlaşdırıram. Və inşallah çəkilişimizin davamı olacaq. Usta. Bəli, şirin. Bugün beton tökərsiz də yəqin. Qadan alım. Bugün tökün ki... Hə, bugün tökün ki, sabaha qədər qurusun. Oldu. Bir sabah da İmran ilə işləyim, bir sürgün gəlin buranı tamamlayalım. Oldu, qadan alım, oldu. Hə, bu xamutlar, hə, burada xamut. Mismar xamut gör burada. İlyas, bax gör onun içində. Yaddan çıxmasın. Hə, də qoy yerinə, ağıllı. Bəsmə hala, quru çay, qənd zad var, konfet, quru çay, qənd. Çarım. Ay, maşallah olsun. Çarım. Sarıf. İlyas. Gedək məndən dükandan alım verim gətir. Hə? Yaxşı. Doldu usta, gecəniz xeyrə. Xeyrə qarşı. Qadana beton tökməmiş getməyin. Oldu, oldu. Oldu.
Deməli, dəyərli izləyicilər, yenidən rəsmi xalanın həyətinə qayıtdıq. Ay, çayı balacasını qoy bir. Gedim 250 qoy. Bu yadından çıxıb. Ne olur? Ne olur? Ha, söndür çıxsın. Rəsmi xala, çay satıcı qardaşa dedim, balacasını qoyub, feybi yox. 2 kilo qənddir, 1 kilo konfetdir, qarışıq. Bir dənə çay. Alar xoşunuz olsun. Ha. Rafiq, çəkmə də, qoy dursun. Qoy. Baxın, görün. Bərdən gəl, bax. 4 dənə kameranın 4 də çəkir. Çək. Yox, pəncərənin qapını örtsün ki, çəkin. Rəsmi oğlu, qapını ört. Qapını, pəncərələri, artıq şeyləri götürün. Sən də belə dur, Lalə. Qaqaş, keçib o bir dənə şeyləri. Araldan çək. Sol götür atam. Qaqaş. Geniş dursun. Sol belə, yox, qarşıdakı sol götür. Hansı? Bunu. Hə, iş görür də, nə? Yuxarı, biraz yuxarı, yuxarıdan götür. Belə mən düşmürüm. Bilirəm, evi çək. Hə. Tamam da düşünürsən, evi çək. Hə, yox, bir dənə evi çək, Rafiq. Ay so. Baxın. Nə elə? Köşək çıxdı. Köşək də. Olduğu kimi çıxdı. Yəni. Yəni. Aboram qara. Ya, tutma varım da, ha. Ha? Bu tutma varım. Ha, bu. Hı? Ha. Onda gəl sən də mənə vurasan da, mən də keçərəm. Nə demək? Hə? Mənə böyüsən, mən səni tutmam. Səni verin burdan. Rekanus da əlavə eləməyə görə aldığımız, hə? Hə. Düppədə çıxacaq da belə. Hə, belə 20 sm eləyir də. Hə. Nə bu rekanı sonra istifadə eləyə. Gördünüz nə sarı sarı lazım olsa istifadə olur. Heç nə qadan, heç nə. Qaqaş görə ya bu palçıq. Şebel də verdə sinə. Hə, hələ hörgü görürsüz. Hə, gedir. Gedək də biz. Gedək. Usta biz getdik, gecəniz xeyrə qalsın. Rəsmi xala, gecən xeyrə qalsın. Xeyrə qalsın. Sağ ol, yok sağ ol. Yok sağ ol. Tap, tap, gör haradadır. Nihamet buna karar. Yaxşıdır qadalar. Allah köməyinizə dursun. Heydər hara düşüb bilmirsən? Gəncəyə düşüb. Gəncəyə düşüb. Hə, çox yaxşı. Qapı bağlı. Gecələrə bağlı verişi düşür. Sən qapı. Bir qaç qaç Rafiq. Gəncəyə düşüb. Səkir ki, elə bir kuna meybel verir yeylər. Yalanla. Bu yalan mənim birdən şey yalan. Sən yalan deyirsən. Ha, Qurana nə yalan? Deyirəm kuna meybeli verilir getdi, ona görə çəkilik. Mən niyə öldürürsən, düzündə bilir. Əyəngin altında bilir. Hadi yaxşı, bəs. Sən bura helədi yanı. Yaxşı, da nə bəs. Meybel olmasa çəkmək olmaz. Ən niyə olmasa. Donda qoy çəkək də, nə çək, çəkməyimizin bir. Deməli, dəyərli izləyicilər, biz Gülşan balamızın yanına gəlmişik. Xeyirxah qardaşlar. Düşən bala üçün də vəsait göndərdi. Bəsən bacı axşamı xeyir olsun. Necə sən haber nəyə? Sağ ol, Gülşən haradadır dedin? Gülşən gedib aldızım gələr. Hə, bax yaxşı. Yaxşı gün. Deməli bəsən bacı, burada 33 manat pul var. Bunu deməli 13 manatını, üzr istəyirəm, 23 manatını Gürcüstanlı qardaş göndərdi Gülşən balaya 1000 rubl.
11 manat 50 qəpiyində Qarabağlı Asif qardaş göndər. Mən sizə 1 manat 50 qəpiyi borclu qaldım. Xırdam olmadı. Nə olar, idi yoxdur. Heylə 35 manat, 34 manat 50 qəpiyə eləyir, 33 manatdır. Nə olar qurban olum. Heylə qardaşlara mən başı qurban. Allah canlarını sağ eləsin, başlarından töksün, min əvəzin versin. Allah bütün şəhidlərimizə də rəhmət eləsin. Qalana can sağlığı, ölənlər Allah rəhmət eləsin. Amin. Bax bu da Gülşən balanın pulu eləşəm. Bax baba yanında. Sayğı izləyicimiz yoxsa? Yox, yığıram, vallahi yığır. Bax, özün də saya bilərsən. 300, maşallah. Hə, maşallah günlər olsun. 370, 380, 390, 410 neysə, 410, 420-yə yaxın puldur. Yığılıb, elə qardaşlara mən bahisi qurban. Hamısını yığın. Kameranı tut, mən sayın. Deməli, dəyərli izləyicilər, Bəsən bacı kameranı çəkərkən Əli düyməyə toxunub. Kameramız sönülü olub, bilməmişik. İndi baxırıq ki, pul sayarkən çəkilişə düşməyibdir. Deməli, Gülşən balamız hasarın çəkilməsi üçün 418 manat vəsait toplayıbdır. İnşallah ardada gələr, Gülşən balamızın da hasarı çəkilər. Dəyərli izləyicilər, istərdim bu günlərin bizim bir xeyirxah qardaşımızın, anası Safura anamızın 62 yaşı tamam olur. Gəlin bu münasibətlə Safura anamızı təbrik edək, ona Allahdan uzun ömür, can sağlığı arz edək və anamıza arz edirik ki, həmişə gözəl günlər yaşasın. Anamıza halal olsun ki, Pərviz kimi xeyrixah, qəhrəman bir oğul dünyaya gətiribdir. Bildiyiniz kimi dəyərli izləyicilər, Pərviz qardaşımız bizim xeyriyyə işimiz yaranan bir gündən bizim xeyriyyə işlərə dəfələrlə yardımlar göndərir. Hətta Xəyam kişinin, deməli, evinin padvalının giriş qapısını da Pərviz qardaşı üzərinə götürmüşdü və digər çoxsaylı işlərdə Pərviz qardaşında böyük əməyi var. Allah Pərviz qardaşımızı canını sağ, ömrünü uzun etsin inşallah. Və istərdim, dəyərli izləyicilər, bugün hesabımıza göndərilən yardımlarla bağlı və xərclədiyimiz vəsaitlərlə bağlı sizlərə məlumat verək. Deməli, İlk olaraq, deməli, kimin hesabından başlayaq, deməli, sırayla gələcəm, dəyərli izləyicilər. Deməli, qurbanlıq heyvan üçün, iri buynuzlu heyvan alınması üçün növbəti dəfə 3 nəfər şəxsi maddi yardım göndərifdi. Yəni, 2000 rubl elə bacımız, 2000 rubl Rusiyanın Voroniş şəhərindən Səbinə, Səriyə, Mələk, Güllü, Tali, Zəhra balalarımız göndərifdi. Allah o gözəl balalarımızın ömrünü uzun eləsin. Allah daimi bax bu gözəl balalarımıza qurban kəsməyə qismət etsin. Və 1000 rubl isə daimi bizim xeyriyyə işlərə maddi yardımlar göndərən Qax rayon sakini Ramazan qardaşımız olubdur. Allah qardaşın canını sağ, ömrünü uzun etsin inşallah. İmran qardaş üçün dəyərli izləyicilər, 1000 rubl Şəmkir rayon İrmaşlı kəndindən Orxan qardaş göndərdi. Orxan qardaş cəmi şəkildə 2000 rubl göndərmişdi. 1000 rubl Sadiq bala üçün, 1000 rubl isə İmran qardaş üçün. Deməli, dəyərli izləyicilər, bu günlərim İmran qardaşa, yəni günənlərim, 10 kisə simint almışıq, yəni 2 manatla yol pulu gəlməklə cəmi şəkildə, deməli, 57 manat. İmran qardaşın hesabında 1526 manat ehtiyat vəsait var idi. Bugün həmən vəsaitin üstə 23 manat da gəlib və ümumi məbləğdən 57 manat çıxacaq. Deməli, 1526 üstə gələk 23 manat. 1549 çıxılsın 57 manat. Deməli, yerdə qaldı 1492 manat. İmran qardaşın hal-hazırda ehtiyat 1492 manat vəsaiti qaldı. 1492 manat. Keçək digər şəxslərə. Hələlik Günel balamız üçün vəsait göndərilməkdir. Deməli, rəsmi xala üçün dəyərli izləyicilər, hələlik vəsait göndərilməyibdir. Rəsmi xalanı bildiyiniz kimi hesabında 179 manat vəsait var idi. 179 manat vəsait və 1000 rubl isə Şəmkir rayon İrmaşlı kəndindən Orxan qardaş göndərmişdi. Həmən vəsaiti və deməli, yox, üzr istəyirəm.
500 rubl da Mirəli və Mir Məhəmməd balanın adından göndərilibdir. 179 manatın üstə bu günlərin biz gələcəyi 1500 rubl. Deməli 1500 vurusunun 23-ə 34 manat 50 qəpik 35 manat hesablayaq 35 üstə də gələ 179 179 bərabər. Deməli bu da eləyir dəyərizdə də 214 manat 214-dən deməli çıxacaq 60 manat bugün aldığımız tikinti materialı 60 bərabərdir və çıxacaq deməli 6 kisə simentimiz deməli altını vuraq 5.50-yə. 5.50-yə. Hə, 30. Hə? 30. 32 manatda yol pulu. 35. Çıxılsın 35 manat. 119 manat rəsmi falan hesabında ehtiyat vəsaitimiz qaldı. 119 manat. Deməli Şəhana bacı üçün dəyərli izləyicilər Rusiyadan Hızı rayon sakini İlyas əmimiz 1000 rubl göndərdi. İlyas əmiyə də buradan uzaq dolu salamımızı göndəririk. Allah İlyas əmiyə can sağlığı versin. Uzun ömür qismət eləsin. Bizim ümumiyyətlə böyük ailəmizin bütün ağsaqqal, ağbiçək üzvlərinin hər birinə dərin təşəkkürümü bildirirəm. Dəyərli izləyicilər, o ağsaqqalların bizə çox dəstəyi olur mənəvi tərəfdən də, maddi tərəfdən də. Misal üçün Nazım əmimiz, Məzun əmimiz, İlyas əmimiz və çox sayı əmilərimiz var ki, bizim çəkilişləri səbirsizliklə izləyirlər. Hər birinə, ümumiyyən hər birinə qucaq dolu salamımızı göndərir və dəyərli izləyicilər, bizim izləyən çox saylı, çox millətli izləyicilər də var. Hətta türk qardaşlarımız da bizi izləyir. Deməli, bu günlərim Avstraliyadan türk vətəndaşı, deməli, Asim Çətin bizim hesabımıza vəsait göndəribdir ki, qurbanlıq günü, qurbanlıq heyvan kəsək. Deməli, Asim Çətin bizim hesabımıza, yəni Çətin familiyasıdır Asim abinin. Deməli, təxminən 250 manata yaxın vəsait göndəribdir. Yəni, ona görə təxmin edirəm ki, euro ilə göndəribdir. İnşallah vəsaiti götürəndə dəqiq biləcəyik nə qədərdir. Ancaq təxminən 250 manata yaxın vəsaitdir. Ki, qurbanlıq bayram günü qurban kəsək fəaliyyət inşallah. Deməli, bayram günü dəyərli izləyicilər 2 xırdaboynuzlu qurbanlığın vəsaiti göndərilibdir. Deməli, Sumqayıtdan Samir qardaşımız və qeyd etdiyim türk qardaşımız Asim abi göndəribdir. Və ümumilikdə isə iri boynuzlu heyvanın alınması üçün təxminən 300 manatdan artıq vəsait yığmışıq. İnşallah bayram günü iri boynuzlu heyvan kəsib az təminatlı ailələrə aparıb ətini çatdıracaq. Deməli, Sadiq balan üçün dəyərli izləyicilər hələlik olaraq 2000 rubl hesabında vəsait var. 1000 rublun Ordubad rayonunun Dəsnə kəndindən bir bacımız göndəribdir. 1000 rubl isə Şəmkir rayon İrmaşlı kəndindən Orxan qardaşımız göndəribdir. Deməli, dəyərli izləyicilər, hələlik hesabatımız bundan ibarətdir. Bugünkü ikinci videomuzun da çəkilişini sona çatdırırıq. Sabah inşallah Köçəri kəndində də görülən işlərlə bağlı sizlərə məlumat verəcəyik. Bizim evimizdə də hal-hazırda ustalarımız bugünə olan işlərini başa çatdırdılar. Evin bir otağı, bir üz zamaska çəkilibdir və ikinci otağa başlayıbdılar. Yəqin ki, sabah üçüncü otaqda maliyyər işi bir üz, yəni çəkilib qutarar. Allah hər birinizdən razı olsun, Allah ümumən Azərbaycanımızı qorusun və hər birinizdən xahiş edirəm, videolarımızı paylaşın, videolarımızı bəyənin ki, daha çox insanlar videolarımıza baxılsın. Yəni bir like verəndə, bir izləyicimiz bir like verəndə videomuzu 7 izləyicinin, 7 şəxsinin baxmasına imkan yaradır. Ona görə də hər birinizdən xahiş edirəm ki, videolarımıza baxanda like verin. Bəzən
izleyicilerimizin yadından çıxır like vermek. Ona görə bunu səsləndirirəm ki, like verməyinizi yadından çıxartmayın ki, daha çox insanlar, daha çox şəxslər bizim çəkilişlərə baxsın və daha çox şəxsin maddi yardımlarla bizlər daha çox insanlara yardımlar edək. Allah hər birinizi qorusun inşallah.